Sözü buradan diyelim. Yok, təbii ki, hamıdan nəsə öyrənmək olar. Hiss də gözəl ifaçıdır. Həqiqətən də gözəl ifaçıdır. Layiqli şəkildə də ifa edir mahnılarını. Onun, yəni, belə eşitmişəm də, bu hastalar da var, elə xırdaqlar da idi. Bu axar var da, ona qoşulmaq lazım idi. Lazım idi, özünü sınamaq lazım idi. Bu gənclər var da, onları qazanmaq lazımdır axı. Yoxsa bizim bizlə böyüyənlər ilə bizlə də böyüyüb rəhmət edəcəklər. Valla övladın musiqi ilə əlaqəsi yoxdur, amma ritmi var. Ritmi dəhşətdir. Ümumiyyətlə, yəni hər hansı bir ritm geçsin, əli ilə belə sola yapar, ya özü belə rəqsin deyər o ritmdən. Ritmi mükəmməldir, amma musiqi hiss eləmirəm. Yəni ki, bu oxuyan görünüşü də yoxdur. Heç kim heç kimi əvəz eləyə bilməz. Mümkün deyil. Çünki hər insan bir cür yaradılıb, bir cür səsi var, təmiri var, görünüşü var. Hələ, məni heç kəs. Düşünürəm, ümumiyyətlə iddialıyam. Qabaqcadan danışmayayım, deyir söz ümumiyyətlə deyiləndə onun əməl təsiri bir az azalır. Artıq bunu böyümüşəm, mənə məni başlayacağım.